Astral səyahət son zamanlarda gündəmdə olan və həqiqəti hələ təsbit edilməmiş bir mövzudur. Ümumi bir təbirlə astral səyahət ruhun bədən tərk edərək fərqli bir ölçüyə keçməsidir, yəni 5-ci boyuta. Bu keçiş zamanı şuur açıqdır və bədəndən ayrılan ruh şuurda öz izlərini daşıyır. Daha sadə olaraq belə demək olar. Siz astrala keçdiyiniz zaman ağlınızda nə fikirləşirsinizsə, o da sizin qarşınıza çıxacaq. Bu mövzuda müxtəlif araşdırmalar edilməkdədir. Bu vəziyyət yuxu əsnasında 5 dəqiqə və ya 2 saat arasında olur. Bu mövzu haqqında ən çox araşdırmanı Robert Monroe adlı bir yazar etmişdir. Hələ də davam edən bu araşdırma Amerika Birləşmiş Ştatları Monroe Universiteti adı ilə bilinən bir təşkilatda davam etməkdədir. Yuxu əsnasında olan bu vəziyyət ya həddindən artırıq stres dolu bir günün yuxusunda ya da çox zəif yuxu əsnasında olmaqdadır. İddialara görə ruh tam yuxuya dalma əsnasında bədənin göbək qismindən ayrılmağa başlayır. Bu əsnada ürək atışları yüksəlir. Ruh geridə qalan bədənini gördüyü zaman həyəcanlanır və astral səyahət tam reallaşmadan öncə yuxudan oyanılır. Bəzi hallarda da ruhun ayrıldığı hiss edilməz və yuxu şəklində düşmə ya da uçma kimi fiziki hərəkətlərlə öncədən yuxudan oyanılır. Yəni astral səyahət ya gerçək ölçüdə ya da yuxu ölçüsündə reallaşa bilər. Hər insanda olmayan bu vəziyyətin bir çox nümunələri var. Bu nümunələrdən bir dənəsi də belədir. New York'da yaşayan Ardom Şeyh girəcəyi imtihandan bir gün əvvəl yuxusunda imtihan suallarının olduğu otağa girdiyini iddia etmişdir. Hətta sualları öz dostlarına da söyləmişdir, amma heç kəs ona inanmamışdır. İmtihan sonrası çıxan suallar görülüncə bu vəziyyət çox diqqətə çəkmişdir. Əgər siz də astral səyahət etmək istəyirsinizsə, indi deyəcəklərimi diqqətlə dinləyin. Və daha dərindən bilmək istəyirsinizsə, videoya şərh yazaraq daha dəqiqliklə məlumat ala bilərsiniz. İndi isə keçək astral səyahətə çıxmaq yollarına. İlk öncə istirahət ilə başlamaq lazımdır. Səbəbi isə beyninizi olduğu qədər bütün düşüncələrdən təmizləməkdir. Təsadüfi bir yataq və səssiz bir mühit seçimi edilməlidir. Buna misal olaraq, bədənimizdən 2 metr uzaqlıqda diqqətə çarpan bir yer fikirləşin. Gözlərinizi bağladığınız andan başlayaraq qarşımıza çıxan qara rəngə konsantrə olmalıyıq. Daha sonra bir gücün sizi yuxarıya çəkmək istədiyini düşünün və bunu həqiqətən istəyərək edin. Bədəninizdə çıtırdamalar və qulaqlarınızda çınlama səsləri gələcək. Ürək atışlarınızda sürətlənmə meydana gələcəkdir. Bundan əsla qorxmayın. Bu çox təbiidir. Əgər qorxunuzu yox edə bilməsəniz, astral səyahəti əsla reallaşdıra bilməyəcəksiniz. İndi sizə dediyim astrala keçid yolu əsas olaraq qəbul edilməmişdir. Hər kəs öz istədiyi yollarla astrala keçə bilər, amma zaman və səbir lazımdır. Bu şəkildə edilən ya da istək xarici olan astral səyahət təhlükəli ola bilərmi? Sualına belə cavab vermək olar. İndiyə qədər edilən ya da edilmiş olan sınaqlarda heç bir təhlükəli vəziyyətə rast gəlinilməmişdir. Çünki ölüm anı gümüş kordon deyilən bağın qopması ilə reallaşır. Bu da ancaq yol qəzalarında, qısacası ölüm təhlükəsi olan fiziki hadisələrdə olur. Astral səyahətdə gümüş bağı yatağımıza bağlıdır və ölüm kimi təhlükəsi yoxdur. Eyni zamanda psixoloji narahatlıq da əldə edə bilərsiniz. Bu barədə hər hansı bir sualınız olsa, videoya şərh yazaraq cavabını ala bilərsiniz. Videonu sona qədər izlədiyiniz üçün təşəkkürlər. Yeni videolardan xəbərdar olmaq istəyirsinizsə, kanala abunə olmağı unutmayın.